merhabalar. Sizi bugün Qaxrayonun Qum kəndində olan gözəl bir şəlalə ilə tanış edəcəm. Şəlalə dərin meşənin, qalın meşənin içində yerləşir. Yolu da çox mənzərəlidir. İnşallah gedək, göstərəcəm sizə. Çox gözəl yolu və çox gözəl mənzərəsi olan bir şəlalədir. Gedək. Bugünkü mənim də gedişdə mənə bələdçilik eləyəcək Max və Dəbuş. Üçümüz birlikdə bu yolculuğu və sizə üçümüz bu şəlalə ilə tanış edəcək. Getdik. Gəl Max. Yavaş gəl. Baxın, yolumuz çox uzaqdır. Meşənin içi ilə gedəcək. Cığır var. Bu cığır bizi yavaş yavaş aparacaqdır şəlaləyə. Baxın mənzərəsi də. Yolun çox gözəldir. Quşların səsini eşidirsiniz. Baxın. Quşlar oxuyur. Gözəl yol. Mükəmməl təbiət. Getdi. Yücələrə baxın. Getdi. Baxın, necə gözəl yollarla gedirik. Sizi itburnu çiçəyi ilə də tanış edeyim. Baxın, bu itburnu koludur. Bu da onun çiçəyidir. Necə gözəl çiçəkləri var. Mənzərəyə. Cığırla torpaq yolumuz qurtardı artıq. Buradan artıq baxın, bu şəlalənin suyudur. Buradan önəcə çay hövzəsi ilə gedəcək. Çayın axımının əks istiqamətinə gedəcək və bu su, bu çay bizi aparacaqdır şəlaləyə. Baxın, burada bir gözəl sərin buz kimi bulaq da var. Bu bulağın adı Bali Baban. Qışda işte buradan su gəlmir, ancaq yayda buz kimi su gəlir. Bu buz kimidir, buz. Çox sərin var. Su elə bil ki, baxın, bu dağın
Biz dibinden çıkıp bu daşın altından böyle gelir. Bakın buradan çıkıp. Bu hündür dağın altından. Buz kimi sert serin su. Bakın burada ev iki, iki tane çay bir başı. Her dağın eteğinden gelen çay birbirine burada bir başlıyor. Bakın burada bir başı. Kovuşup birbirine gidirler aşağı. Kendin içine. Şalayla'yı ise sol tarafındaki çaydadır. Sağ tarafta da belki var. Ama ben bilmirəm, tanımıram oranı. Buna göre tanıdığıma geleceğim. Bu tarafına, sol tarafına. Buraları bakın güclü yağan yağış. Necə yuyub. Oradan quruyan ağaclar yaxınlıklar. Bal çıxdı. Buradaki şəlalə iki mərtəbəlidir. Artıq demək olar ki, çatmışıq. Baxın. İndi görünəcək şəlaləmiz. Elbik iki mərtəbəlidir. Baxın gözəlliyə. Necə də gözəl. Baxırıq, çıxmışa. Və dayaların üstünü. Gözəl bir şəlalə. İndi mən bu qaya ilə çıxmalıyam düz başına başa. Oradan sonra bir dənə şəlalə var. Bura sürüşkəndir. Baxın, bu qava çıxa biləcəm. Mən isə, baxın. Buradan çıkmadan şu az garayı yiyeceğim. Benim çıkmağı da vereceğim. Şimdi ise bu kayayla yavaş yavaş tırmaşacağım bura. Bakın tırmaşmak. Biləcəm mi? Bilməsəm o tərəfdən gedəcəm. Çalışacağım bilim. O tərəfdən də çox uzaqdır. Şəlalənin suyu da üstümü tökülür. Qaçacağım deyəsəm buradan çıxınca. Nə qədər tez çıxsam o qədər onun üçün yaxşıdır. Və ya da sürüşkəni. Qaçdı üstüm. Maşallah. Halal olsun mənə.
çıxdım. Amma əllərim də batdı. Baxın. Gözəlliyə. Çünkü gün sonundaki çavalı. Beğendiniz mi? Hoşunuza geldi mi? Şehirlerde zahmet olmasa yazın ve fikirlerinizi bildirin. Çünkü sizin fikirleriniz hakikaten de önemli. Geleceğim. Tam böyüğünün altına bakın ne kadar güzel. Çok sevindim. Her tarafta yaş, tüh, güzel ağaclar. Şimdi çalışacağım. Orada çıkın. Orada çıkmak için buradan geçmeliyim. Çıkmaktan öterde sarmaşıklardan istifade edeceğim. Suyu da bakın ne kadar temiz, düz durudur. Göz yaşı kimi. İndi də başlayaq şəlalənin üstünə çıxmağa. Oradan da görüntüləri çəkək. Görək necə çıxacaq bura. Çıxmaq o qədər də çətin deyil. Baxın, rahat çıxmaq üçün yer var. Vay vay, gözəlliyə baxın da. Kim bu gözəlliyi görmək istəyir? Yazsın mənə. Yəni əslində kim istəməz? Hamı istəyir. İstəməyən varsa çünki mən istəmirəm. Ay, yəni çatdı. Şəlalənin tam üstünə. Ay, bu da şəlalənin tam üstü. Sanki bir cənnətdir. Öz təsəvvürümüzdə canlandırdığımız, fikrimizdə canlandırdığımız cənnətdir. İndi buradan yukarı kalkalım. Görün buradan yukarıdan ne var? Şurada bakın Bakı indi. Kent kəmatı buradan üzerine su bakları. Çok temiz, içmeli suyu var.
Qum kəndində olan şəlalə də burada yetkinlaşdı. Yəni Qum kəndindəki bir şəlalə ilə siz tanış elədim. Çoxdur şəlalələr. Çalışacağım ki, nə qədər bacarıram o birləri ilə də siz tanış edeyim. İnşallah. Xoşunuza gəldi mi? Videonu bəyəndiniz mi? Mənzərəni bəyəndiniz mi? Şəlalə necə idi? Öz fikirlərinizi yazardınız zəhmət olmasa. Şəlalə necə idi? Xoşunuza gəldi mi? Bəyəndiniz mi? Bəyəndinizsə şərhlərdə qeyd eləyərdiniz ki, bəyəndi. Bəyənmədinizsə problem yoxdur. Deyin ki, bəyənmədiniz. Bəlkə bundan da gözəl şəlalələr var. Amma bu kənddə çox şəlalə. Qaxda ümumiyyətlə çox şəlalə. Çalışacağım. Nə qədər bacarıram ki, şəlalələrlə sizi tanış eləyəcəm. Yəni, çox şəlalələrlə. İnşallah ki, bu yay çox şəlalələrlə sizi tanış eləyəcəm. Oldu, sağ olun, təşəkkür edirəm. Videonu izləməyi, bəyənməyi, abunə olmağı unutmayın. Sizi Qax rayonunda çox şəlalə. Bacardığım qədərlə də sizi tanış eləyəcəm. Sağ olun. Mənim elə bil ki, iki dənə də bələdçim var idi. Onlar deyəsən, yuxarı qalxa bilmədilər şəlalələrlə, itirdim onları. Yəni ki, aşağıda bir yerdə görüşərik onlarını. Sizə də maraqlı gələrdim, mən bilən. Yəni, it qərar oldu. Maksimən dəbuş itdi. Bu işdə tək mənə qaldı. Şəlalənin laf üst hissəsidir. Baxın. Buradan cığır və digər yolla qayıdacağım. Geri yolları da istədim sizə göstərdim ki, baxın necə gözəl və mənzərəli yollar. Bu da digər yoldur. Şəlaləyə gəlin. Da qayıtdığım yol, digər bu yol çıxacaqdı bayaq suya düşdüyüm cığırın üstünə bu yamacına düşəcəm aşağı baxın, orada da şabalt ağacının üstündə bülbül oxuyur. Baxın, necə gözəldir. Qara toyuqların, bülbüllərin, cürbəcür quşlar var. İnşallah onların da videosuna baxın. Onları da paylaşacağım quşlar haqqında. Əsas da qara toyuq, igid oğlan, bülbül. Baxın, əsl fotosessiya yoludur. Sağ tərəfin çay, bir tərəfin isə gözəl. Yamaç. Tərəfində dağ hündür. Bülbüllərin səsi. Çayın səsi.
Geldim, bunları da tapdım. Baxın. Oynayırlar, mənim gözləyirlər yolda. Hətsiz ya. Mənə tək qoyub. Gel ha, Max, gel. Gel.